etti Sadio Tonkara, 8 Eder Bonfim, 9 Branimir Subasic, 11 Randall Brenes, 14 komandanın kapitanı Rahit Emir Guliyev, 15 Ruslan Abışov, 16 Adrian Pitt ve 27 Adrian Skarlatake. Komandanın baş meclisi Yunis Hüseynov. Ölkəmizin futbol tarixində öz dəsti xətti ilə seçilən Yunis Hüseynov bugün yeni komandasında ilk sınağına çıxır. Bildiyiniz kimi Azərbaycan futbol tarixində ilk olaraq Avrokuboklarda mərhələ adlayan Karman komandasının baş meclisi olmuşdu Yunis Hüseynov və bu dəfə o Xəzərlənkəranda görək hansı nəticəni göstərəcək. Komandanın heyətinə Neftçidən milli komandamızın üzvü Ruslan Abışov transfer olub və bugün Ruslan Abışov yeni komandasının heyətində ilk oyuna çıxır. 15 nömrəli forma altında mübarizə aparacaq milli komandamız üzvü. Söhbət milli komandamızdan düşmüşkən görüş izləyənlər arasında komandamızın baş məşqçisi, milli komandamızın Almaniyalı çalışdırıcısı Berti Fox da var. Artıq görüş başlamaq üzrədir. Avroliqanın birinci təsnifat mərhələsi çərçivəsində Xəzər-Lənkəran Nomme Kalju maçını Sloveniyalı hakimlər briqadası idarə edirlər. Görüşün baş hakimi 29 yaşlı Mitya Zganetsdir və bir qədər sonra məhz onun start fiti ilə görüş başlayacaq. Yan xətt hakimlər Grigor Royko, Robert Vukandır və ehtiyat hakim Dragoslav Perichdir. Qeyd edim ki, bütün hakimlər briqadası elə Sloveniyanı təmsil edir və Xəzər-Lənkəran futbolçuları görüşə mərkəzdən başlayacaqlar. Bugün Lənkəran şəhər stadionunda azarkeşlər doğma komandalarını dəstəkləyirlər. Təxminən 15 minə yaxın tamaşaçının bu görüşü izlədiyi bildirilir və həqiqətən də çox gözəl abuhava var hazırda Lənkəran şəhər stadionunda. Xəzər-Lənkəran 2011-2012-cilər mövzunun nəticəsinə əsasən Univan Premier Ligasında ikinci oldu və Estonia çempionatının ikincisi Nomme Kalju ilə qarşılaşır Xəzər-Lənkəran və görüşə start verildi. Rahid Əmir Quliyev topladı. Xəzər-Lənkəran komandasının eyni zamanda milli komandamızın futbolçusu. Skarlatake komandanın daha bir yeni futbolçusu. Adrian Skarlatake Ruslan Abışovla müdafiənin mərkəzində mübarizə aparar. Ruslan Abışovla türməsi Rahid Əmir Quliyev irəliyir. Əmir Quliyevin qarşısını bu epizodda kəsməyi bacardı. Hidetoshi Wakui. Nomme Kalju komandasının Yaponiyalı legioneri Xəzər-Lənkəran hücumunun qarşısını kəsir. Hazırda təkrarı bir daha izləyirik. Rahid Əmir Quliyev ona qarşı kovul oynamışdı. Elnur Allahverdiyev topun Oliver Konsa'ya çatmasına imkan verir və Xəzər-Lənkəran futbolçuları yan xəttdən top oyuna daxil etdilər. Ruslan Abışov topu Skarlatake götürür. Adrian Skarlatake irəliyə doğru ötürmə Subaşiç istiqamətində və burada qayda pozulmuyub. Görüşün baş hakimi Mitya Zganets oyunu davam etdirdi. Teleş, Vitali Teleş topu oyuna daxil etdi. Randall Brenes topu Subaşiç götürür. Yenidən Brenes topladı. Kostarikalı futbolçu sol cinahla oynayır. Adrian Pitt hücumu davam etdirir. Adrian Pitt qapı qarşı ötürmə. Ancaq müdafiəçilər sayılı qaldan vermirlər. Eynu Puri topu uzaqlaşdırdı. Tifon Şişov. Oliver Konca, Ruslan Abışov topu ondan uğurluyur və burada top yan xəttdən çıxır. Abışov həm müdafiənin mərkəzində, həm də müdafiə milli yarımda feç kimi oynaya bilir bilirsiniz və milli komandamızın niyyətində Berti Fox onu yarımda feç kimi sınırsa Yunis Hüseynov onu müdafiənin mərkəzində oynadır. Hazırda Ruslan Abışov görüşün startına itibarən rəqib hücumlarının qarşısını kəsməyə çalışır. Tifon Şişov yan xəttdən top oyuna daxil edir. Qeyd edim ki, Xəzər-Lənkəran komandası Avrokuboklarda bu görüşə qədər 10 oyun keçirib və hələ ki bu oyunlarda qələbə qazana bilməyib. 11-ci oyununda tilsimi qırmağa çalışır. Yunis Hüseynovun komandası Roberto Alvizə qarşı qayda pozulub. Mitya Zganets oyunu saxlayır. Roberto Alviz, Xəzər-Lənkəran komandasının dayaq yarımda fəçisi yerə yıxılmışdı. Rahid Əmir Quliyev topu Tonkara götürür. Yenidən Alviz sol cinahla oynayır. Elnur Allahverdiyev yenidən mərkəzə meyilləndi. Alviz. Skarlatake mərkəz xətti keçir. Rumuniyalı futbolçu irəliyə doğru ötürmə, lakin Branimir Subaşiç üçün bu çox
sürətli bir ötürmə oldu. Xəzərlənkəran komandasında hücum xəttində problemlərin olduğu bildirilir və Yunis Hüseynov hazırlıq çərçivəsində 10 futbolçunu, hücuma meyilli 10 futbolçunu sınaqdan keçirib, lakin futbolçuların Xəzərlənkəranın səviyyəsinə uyğun olmadığı üçün heyətə cəlb edilir. Ancaq təbii ki, hələ ki, transfer pəncərəsi açıldı və Xəzərlənkəran komandası güclü bir hücumçu ilə heyətini gücləndirəcəyi gözlənilir. Hazırda Nomme Kalju futbolçuları cərimə zərbəsindən topu oyuna daxil edirlər. Estoniyalılar təbii ki, tələsmirlər. Səfərdə sərfəli nəticə qazanmağa çalışır Estoniya təmsilçisi. Rəqibin 3 futbolçusu cərimə meydançası əndəllərindədir. Kuri qapı qarşısı ötürmə. Elnur Allahverdiyev bir qədər diqqətli oynamalıdır. Konsanın qapı qarşısı ötürməsi. Vakui zərbə edirməyə çalışır. Kamran Ağayev qapısı diqqətli olmalıdır. Çox təəssüf. Gözlənilməz bir anda Yaponiyalı futbolçu Hidetoshi Wakui hesab açır görüşün 5-ci dəqiqəsində. Estoniyalılar hesab açdılar. Vurulan qolun təkrarını bir daha izləyək. Kamran Ağayev bir qədər çıxışda ələngiyir və nəticədə bu episodda Wakui hesabı açır. Görüşün 5-ci dəqiqəsində Estonlar hesabda irəli çıxırlar. Təbii ki, ruhdan düşmək lazım deyil, çünki görüşün 5-ci dəqiqəsi gedir və doğma azarkeşlər qarşısında Xəzərlənkəran bundan sonra nəinki bir, hətta bir neçə top keçirə bilər. Rəqib qapısına indi sağ cinahdan hücum qurulur, ancaq sonda top Nomme Kalju komandasının futbolçusundan meydandan çıxır. Bu, Jorge Rodriguez idi. Adrian Pitt küncdən zərbəni yerinə yetirəcək. Müdafiədə ani çaşınlıq və nəticədə top Xəzərlənkəranın qapısından keçir. Küncdən zərbə yerinə yetirilir. Skarlataki, Randall Brenes, Eder Bonfim rəqibin cərimə meydançasındadır. Zərbə edilmiyorlar. Roberto Alves qüvvətli zərbə alacaq. Müdafiəçilər topu geri qaytarır. Hücumumuz yenidən sağ cinahdan davam edir. Adrian Pitlə. Adrian Pitt qapı qarşı ötürməyə. Zərbə edilmiyorlar. Top qapıdan keçir. Hesab bərabərləşir əzdə maçlar. Görüşün 6-cı dəqiqəsində hesab bərabərləşir. Branimir Subaşic məhz bu amini qeyd etmişdim. Hələ ki, ruhdan düşmək lazım deyil. Cəmi bir dəqiqə sonra Xəzərlənkəran futbolçuları hesabı bərabərləşdirirlər. Branimir Subaşic Adrian Pitin ötürməsindən sonra topu Nomme Kalju'nun qapısından keçirir. Təkrarı bir daha izləyək. Hesabın bərabərləşdiyi epizodu izləyirik. Branimir Subaşic'in başla indirdiyi zərbə dəqiq alanda. 1-1 görüş qollu başlayır Lənkəran şəhər stadionunda və indi Xəzərlənkəran futbolçuları təbii ki, hücumlar təşkil edəcəklər. Roberto Alves topu rəqibindən almağa çalışdı, ancaq bunu bacarmadı. Sol cinaha doğru ötürmə. Ken Kalaste topu saxlaya bilmir. Eder Bonfim yan xəttə topu ilə daxil etdi. Skarlatake Ustanabışov topu Adrian Pitt ötürür. Xəzərlənkəran hücumu davam edəcək. Pitt rəqibini keçir, ancaq ona qarşı qayda pozuldu. Meydanın mərkəzində Eino Puri qaydanı pozmuşdu. Dərhal cərimə zərbəsi yerinə yetirilir, lakin Sloveniyalı referi topun yerindən oyuna daxil edilməsini istəyir. Pittdən sonra cərimə zərbəsinin vurulmasını tələb edir. Mityas Ganets və Rumuniyalı futbolçu Adrian Pitt özü cərimə zərbəsini yerinə yetirir. Görüşdə 8-ci dəqiqə gedir. Hesab isə 1-1-dir. 5-ci və 6-cı dəqiqədə vurulan qollarla cərimə meydançasında Xəzərlənkəranın
4 futbolcusu var. Daha doğrusu artık onların sahibi 5'ti. Adrian Pitt kapı karşı götürmedir. Zerbe indirmiyorlar lakin zerbede kalınmalı. Randall Brenes. Costa Rica'lı hücumçu topa istenilen kimi toxunabilmir. Tekrar bir daha izleyelim. Ötürmədi də bilərdi. Brenes ancaq topu saxlaya bilmir. Vitali Teleş qapıdan zərbə ilə topu ona daxil edir. Ruslan Abuşov hava mübarizəsindən qalib ayrıldı, lakin Zganets qaydanın pozulduğunu bildirir. 29 yaşlı referi ekranlarımıza gəlir hazırda. Cərmə zərbəsini kapitan Baren Grubier yetirir, ancaq müdafiəçilər sayıq oynayırlar. Kalaster top meydandan çıxardı. Eder Bonfim, Rahid Emir Guliyev, Ruslan Abuşov mərkəz oynuyor. Acapi hücumun cinahını dəyişir. Elnur'a laf verdi. İleriyə doğru ötürməyə alınacaq. Elnur'un ötürməsi dəqiq alamadı. Top qapçı Vitali Teleş'də qalır. Xəzərlən kiran komandası Avrokuboklarda məhz bu arenada iki dəfə keçiş edib. Bu görüşlər Moldovanın Olimpiya və İsrailin Makabi Tel Aviv komandaları ilə görüşdə qeydə alınır. 0-0 və 1-1 hesabları yekunlaşan görüşləri Roberto Alves əl oynayır və mərkəzdə nəzərlən kiraq futbolçular üçün qururlar. Roberto Alves Eder Bonfim hücumu davam etdirir. Kapı karşı ötürme. Zerda ve top kapının üstünden geçti. Branimir Subašić İkinci golü vurmağa çok yakın oldu. Branimir Subašić rəqibin kapitanını qabaqlayır, ancaq top kapının üstünden geçti. Görüşün 10. dəqiqəsinin tamamında Subašić fərqlənməyə yakın olur. Vitali Teleş kapıdan zərbəyle topu oyuna daxil etdi. Nomme Kalju komandasının golkiperi. Puri. Top geri ötürdü. Brenes pressin tətbiq edir. Abuşov geri oynuyor. Kamran Ağayev. Alvis sol cinahda Adrian Piton onu ötürmə gözləyirdi. Eder Bonfim bir qədər geri oynuyor. Skarlataki Əzərlən kiraq futbolçuları topu özlərində saxlayırlar. Kamran Ağayev milli komandamızın üzvü Ruslan Abuşov oynadı. Milli komandamızın daha bir üzvü Abuşovdan sağ cinaha doğru ötürmə, ancaq Eder Bonfim topu meydanda saxlaya bilmədi. Daha çox uzun ötürmələri ilə fərqlənir Ruslan Abuşov həm milli komandamızın etinə, həm də keçmiş komandası olan son çempion Neftçidə daim uzun ötürmələrlə komanda yolaşlarını hücuma qoşur bu futbolçu. Abuşov Kesa Yankuba top meydandan çıxardı. Xəzərlən kiraq futbolçuları topu yan xəttdən oyuna daxil edirlər. Elnur Allahverdiyev. Pit. Qayda pozulub. Mitya Zganic oyunu saxlayır. Qaydanı pozan futbolçu isə Qambiyalı Kisey Yankuba idi. Estonların heyətində qara dərili futbolçu Qambiya millisinin üzvü Yankuba qaydanı pozur və Adrian Pit cərimə zərbəsini yerinə yetirməyə hazırlaşır. Görüşün 12-ci dəqiqəsi gedir. Hesab isə bərabərdir. Lənkəran şəhər stadionunda azarkeşlər doğma komandalarından gol gözləyirlər. Cərimə zərbəsi yerinə yetirilməyə üzrədir. Hakim işarəsini verəcək. Xəzərlən kiraq futbolçular bütün komandayla irəliyə atılıblar. Adrian Pitt qapı qarşı ötürmə, zərbə endirmiyorlar. Yankuba bu dəfə də topu uzaqlaşdırır. Quinteri İtaliyalı futbolçu irəliyə doğru ötürmədir.
Raydemir Guliyev. Abushov. Yaponiyalı Hidetoshi Wakui pressing tətbiq edirdi. Ancaq bununla belə top Xəzərlərin kənarında futbolçu arda qalır. Allah Verdiyev. Alvis. Topu ayağa saxlayır. Robert Alvis. Bonfim. Mərkəz xəttdə pressing tətbiq edir. Estonlar və bununla Xəzərlərin kənarının hücumlarının qurulmasına imkan verməməyə çalışır qonaqlar. Alvis. Hücumun cinahı dəyişir. Adrian Pitt. Pitt qapı qarşı götürür. Top zərbə edilmiyorlar ancaq. Müdafiəçilər dəqiq oynayırlar. Pitt yenidən topladı. Rumuniyalı futbolçu topu komanda yollaşdırmaya çalışırdı ancaq. Oliver Konsa topu yan xəttdən çıxarır. Oyunun ən fəallarından biri hazırda Adrian Pitt ekranlarımıza gəlir. Konsa. Alvis topu ələ keçirdi. Əmir Quliyev. Xəzərlərin kənar futbolçuların hücumu davam edir. Ruslan Abışov. Abışovdan ilə doğru oturma. Prenes. Adrian Pitt hücuma qoşulmamışdı və belə də meydan sahiblərinin hücumu nəticəsiz yekunlaşır. Yan xəttdən Estoniya futbolçuları topu oyuna daxil etdilər. Skarla Takev. Prenes topu Adrian Pitt'e ötürür. Yankuba topu onu alır Emir Guliyev. Elona'da birlik komandamızın üzvü. Tonkara. Bir rəqibi keçir. Sadece Tonkara. Tonkara. Ancaq topu uzunda çox sağlıdır. Tonkara və qayda daha sonra pozulur. Rahid Emir Guliyev tərəfindən Hidetoshi Wakui'ye qarşı qayda pozuntusunun olduğunu bildirir. Görüşün baş hakimi Mityaz Ganet. Maçda artıq 15 dəqiqə. Yekunlaşır. Hələ ki hesab bərabərdir. Puri. Konsa istiqamətini ötürmə. Dəqiq alınmadı. Yankuba tərəfindən. Ruslan Abışov topu Adrian Skarlataki ötürdü. Subaşiç komanda yolaşını başa düşə bilmədi. Subaşiç indi Vikmaye topu sol cürağın türür. Kalestə Eder Bonfim ötürməsi ancaq son anda top məhz Estoniyalı futbolçulardan meydandan çıxır. Eder Bonfim topa toxunmamışdı. Estonlar ara sıra hücumlar qursalar da çox təhlükəli hücumlar qururlar. Rəqib komandanın futbolçuları və müdafiədə diqqətli oynamalıdır. Xəzər Lənkəran komandası Abuşov. Alabetiyev mərkəzdə oynayır. Alvis. Ruslan Abuşov. Alvis. Wakui top ələ keçirir. Robert Alvis top itirdi və indi çox kəskin təhlükəli hücum alınır. Wakui'nin ötürməsi Skarla Taki. Rəqibin qarşısını kəsməyə çalışır və Kamran Ağayev topu tutur. Dərhal topuna daxil etməlidir. Milli komandamızın qapçısı. İrəliyə doğru ötürmə. Jorge Rodriguez. Top uzaqlaşdırdı Wakui. Estonlar yavaş-yavaş özlərinə gəlməyə çalışırlar. Təbii ki, buna imkan verməyə lazım deyil. Onları daim pressing altını saxlamaq lazımdır. Puri. Yeniyo Puri. Topu komanda yollaşına çatdırır. Ancaq burada Ruslan Abışov var. Adrian Pitt. Prenes. Yenidən Pitt'lə oynuyor. Adrian Pitt zərbə indirə bilər. Adrian Pitt'in zərbəsi və küncdən zərbə alacaq. Rumuniyanın zərbəsindən sonra top Nomme Kalju oyunçunun ayağına dəyir və küncdən zərbəni Xəzərlərin kənar futbolçular yerinə yetirirlər.
Görüşte 18. dakika gelir. Adrian Pitt topu oynadı Akredir. Ruslan Abşov da rakibin çerme meydan açısındadır. Yeniden konaklar top meydandan çıkardılar. Bu defa yan hattan top ona dahil edildi. Alves. Roberto Alves. Puri. Quinteri. Topu meydandan çıkarır Damiano Quinteri. Estonya temsilcisinin İtalyalı cumhurcusu. Eder Bonfim kapı karşı götürme. Topu Rendel Bres'e çatmış. Ve Konsa top meydandan çıkardı. Azerlenken anıcımlara devam edir. Bu dakikalarda vurulacak bir gol çok önemlidir. Pit topu yaxşı saxladı. Yeniden kapı karşı götürür top. Zerbe indirilir ve kapıcı Teleş topu tuttu. Eder Bonfim'in başla zərbəsindən sonra Vitali Teleş topu tutur. Təkrarı bir daha izləyək. Dikmayer. Komanda yollaşına ötürmə gözlür. Yankuba. Şişo. Sabit Kəsərdən kanalı futbolçu. Yeniden topuna gəlir. Baren Grup kapısıyla oynadı. Teleş. Skarlataki. Adamın mübarizasını udur ve indi sol cinahtan Kales'te ile hücum devam edecek. Ken Kales'te. Puri. Enio Puri kapıya doğru zərbə, lakin bu zərbə dəqiq değil. Estonyalı futbolçudan. Sadio Tonkara hazırda. Yere yıxılıb və görüşün baş hakimi Mitya Zganets onun yanındadır. Xəzərlənkəranlı futbolçu hələ ki ayağa qalxa bilməyib. Tonkara ayağa qalxır və görüş davam etdirilir. Kamran Ağayev qapıdan zərbə ilə topu oyuna daxil etdi. Maçda artıq 20 dəqiqə. Arxada qalır və hələ ki hesab bərabərdir. Allahverdiyev özü irəliləməyə çalışır. Enur Allahverdiyev iki rəqibin arasından çıxa bilmədi. Pit. Skarda takip. Əmir Quliyev. Qeydim ki, Nomme Kalju komandası ötən mövsümü gümüş medallarla başa vurub Estoniya çempionatına, eyni zamanda cari çempionatda keçirdiyi 10 görüşdən 15-ində qələbə qazanıb bu komanda. Adrian Pitt hücumu davam etdirir. Qapıya doğru zərbə. Teleş komandasını qoldan xilas etdi. Və küncdə zərbə olacaq. Ken Kales də topu meydanda saxlaya bilmir. Növbəti küncdə zərbə. Adrian Pitt'in təhlükəli zərbəsi və Vitali Teleş topu saxlaya bilmədi. Hesabı değişmək olar. Növbəti küncdə zərbə, növbəti gol imkanı. Adrian Pitt künc nöqtəsinə yaxınlaşır və rəqibin cərmə meydançasında Rendel Brenes, Branimir Subašić, Eder Bonfim, Manuel Adrian Skarlatake və Ruslan Abışovu görürük Xəzərlənkəran komandasından. Pitt qapı qarşı ötürmə, Skarlatake'nin zərbəsi dəqiq alınmır. Mərkəz müdafiəçisi hücuma yaxşı qoşulmuşdu, ancaq onun baş zərbəsindən sonra top qapının üstündən keçir. Təkrarı bir daha izləyirik. Pitin ötürməsi çox yaxşı alınmışdı. Vitali Teleş tələsmədən topu oyuna daxil edir. ...28 yaşlı qapçı. Şişov. Yankuba. Skarlataki əl oynadı. Bununla belə top Wakui'de qalır. Hidetoshi Wakui, Yaponiyalı futbolçu. Çox fəal görünür.
Estonya temsilcisi niyetinde hesap açan futbolcu Wakui hazırda yeniden hücuma koşuldu. Lakin ötürmesi, ilk ötürmesi alınmadı. Wakui Kales'te. Ancak Quinteri ona zərbə indirmə imkanı vermedi. Həzər Lənkaranlı müdafiəçi hazırda Damiano Quinterini görürsünüz. Ruslan Abuşov komandasının yeni hücumuna başlayır. Pit qayda pozulub ona qarşı. Cərmə zərbəsi dərhal yerinə yetirilir Abuşov tərəfindən. Allahverdiyev. Alvis. Topu yeniden Elnur Allahverdiyev ötürür. Ona karşı Konsa. Pressing tətbiq edir. Top Allahverdiyev de kaldı. Brenes. Merkezde oynamaq olar. Əla ötürmə. Əmir Quliyev. İki rəqibini arkada koyur. Rahid Əmir Quliyev. Cərmə meydançı səndəvərini ötürməkdə ancaq top futbolçularımıza kalır ve növbəti zərbə Roberto Alvis'dan. Vitali Tereş topu tuttu. Uzak mesafeden Alvis. Rəqib qapıçını yoxlayır ancaq Tereş bu dəfə səhvə yol vermədi. Təkrarı bir daha izləyirik. Vikmae. Nomme Kalju'nun niyyətində ən təcrübəli, ən təhlükəli futbolçu sayılır. Vikmae. Onun 27 yaşı var ve milli komanda niyetinde, daha doğrusu 33 yaşlı futbolcu 114 gelişle meydana çıkıp ve 15 gol vurur. 1997 yılından itibaren Estonya seçmesinin şerefini koruyor Vikmae. Adrian Pitt hücumu devam ettirecek. Növbət ötürmə qapı karşısına ve bu defa da müdafiədə sayıq davranır. Rodriguez. Abuşov. Hava mübarizəsindən qalib ayrıldı. Vikmae ile ancak top yan xəttdən çıxır. Ruslan Abuşov. Milli komandamızın 24 yaşlı futbolçusu. Ehtiramlarımıza geldi. Xəzər Lənkəran komandasının yeni transferi. Furi. Barenbrook. Vikmae. Türmənin qarşısını kəsir. Elnur Allahverdiyev ve növbəti sürətli hücumu təşkil etmiyorlar. Pit özü ilerləməyə çalışdı. Acıyan Pit ve belə də onun qarşısı kəsilir. Estonlar tərəfindən. Balen Grup. Teleş. Abuşov. Tonkara ile oynadı ancak Tonkara'nın qarşısı kəsildi. Kaleste tərəfindən. Yankuba. Furi. Şişov. Nur Allahverdiyev top ele geçirir ve komandasının yeni hücumuna başlayır. Subaşiç rəqibini keçmeye çalıştı lakin bu defa onun isteği alınmış ve Tonkara topu meydandan çıxardı. Görüşdə 27-ci dəqiqə gedir ve hesab 1-1'di 5. ve 6. dəqiqələrdə vurulan qollarla. Qayda pozulub Damiano Quinteri tərəfindən. Cərmə zərbəsini Adrian Pitt yerinə yetirir. Rumuniyalı futbolçu topun yanındadır ve Cərmə meydançasında 6 Xəzər Lənkəran futbolçu var. Qapı qarşı ötürmə. Birbaşa top. Qapıya ünvanlandı ancaq Vitali Tereş çıxışda səhvsiz oynayır. Şişov. Yeri yıxılır. Qayda pozuldu. Robert Albis tərəfindən. Sarı vərəqə. Görüşdə ilk sarı vərəqə Robert Albisə göstərilir. Maçın 28-ci dəqiqəsində. Mityas Ganets. Albizi cəzalandırır. Məhz bu hərəkətinə görə Robert Albis. Hazırda gördüyünüz bu futbolçu sarı vərəqə ilə cəzalandırıldı. Şişov.
Topu oyuna dahil etti. Barenbrook. Teleş. Abuşov. Hava mübarizəsindən qalib ayrıldı. İndi təhlükələr üçün qurmaqlar ancaq burada müdafiəçilər sayıq davranırlar. Kalesdə. Bonfim. Əmir Quliyev. Alvis. Tonkara ilə oynayır. Tonkara. Lakin rəqibi sürətlə qabaqlaya bilmədi. Sadəcə Tonkara.